hazırlıq çıxardılar sedasiyayla. Çünki mən hal-hazırda it kimi qorxuram. İnfluencer Asiya Aslanovanın vəziyyəti ağır olaraq qalır. Bu barədə olaya onun dostu bloger Banu Allahverdi məlumat verib. O bildirib ki, Asiya gecədən bəri reanimasiyadadır. Hələ ki, vəziyyəti ağırdır, reanimasiyadadır, dünən dişini çəkdirməyə gedib. Gecədən xəstəxanadadır, həkimlər heç nə demirlər, heç nəyə söz vermirlər. Çünki infeksiya keçib, onun bədənindən sovrulmağı var. 48 saat sonra bəlli olacaq, heç bir şey bilinmir. Hələ məsələ araşdırılır, ona görə indidən heç kimin haqqına girə bilmərik. Analiz götürür. Bilinəcək. İndidən həkimin adına da nəsə deməyək. Yenə də ehtimallar var, çünki dişdə iltihab varsa ona müdaxilə etmirlər. Birinci aradan qaldırılır sonra. Yenə də bunlar araşdırılır. Ondan sonra bəlli olacaq. Gözləyirəm. 5-10 dəqiqə dişimi çıxardılar, amma bir məqamı sizə demədim ki,